Azərbaycanın qədim qaim ərazilərindən biri də Şirvan bölgəsidir. Bu ərazidə böyük tarixi əhatə eləyən Şirvanşahlar dövləti 6-16-cı əsrlər mövcud olub. Eramızın 2-ci əsrində yaşamış Yunan coğrafiyaşünası Kbavdi Ptolomeyin adını çəkdiyi Şamax şəhəri uzun müddət Şirvan ərazisi sayılıb. Azərbaycanın ən qədim diyarlarından biri Şirvan məmləkətidir və mütəxəssislərin qeyd etdiyi kimi bu ərazidə 1000 ildən artıq Şirvanşahlar dövləti at oynadıb, hökmranlıq edib. Və bu ərazi bir cənubdan Kürçay, qəribdən Yevlax Şəki ərazisi, şərqdən Bakı, ta Dəmir Qapı Dərbəndə qədər uzanan bir ərazini əhatə eləyib. Və Şirvan sözünün yozumuna gəldikdə mütəxəssislər onu müxtəlif cür izah edirlər. Belə ki, Ənuşiravanın adı ilə bağlayırlar, Şirvan deyə Şirlər ölkəsi kimi qeyd edirlər. Təbii ki, bunların bəziləri xalq rəvayətləri və əfsanələri əsasında qurulmuş yozumlardır. Əslində isə bu cəngavərlər ölkəsi və yaxud Şirlər ölkəsi məqamını özündə əks etdirir. Qədim mənbələrdə Ptolomeyin əsərində hardasa Şamaxın adı 2500 il Semaxeya, Kemaxeya adları ilə Ptolomeyin əsərində çəkilir. Hələ 2500 il əvvəl Şamaxın indiki yerləşdiyi ərazidə təqribən qədim şəhərin izlərinə rast gəlmək olur. Sonrakı dövrlərdə Şamaxı Şirvan bölgəsinin inkişafını əsasən demək olar ki, 1-ci İbrahim Şahın dövründə keçmiş. Təqribən 1382-1417-ci illər ərzində hansı ki, İbrahim Şah Şirvan şahlara rəhbərlik eləmişdi. Bu dövrdə demək olar ki, Şirvan Şamaxı istər iqtisadi cəhətdən, istər mədəni cəhətdən sürətli inkişaf dövrünü keçmişdi. Şirvan Şahlar dövləti yerləşən bu ərazinin bir neçə dəfə müxtəlif şəhərlər paytaxtı olub, ən uzun tarixə malik olan paytaxtı Şamaxı şəhər olmuşdur. Və Şamaxı sözünündə bir var rəvayət, xalq yozumu, bir də var elmi yozumu. Kamax, Kamaxeya adlı türk tayfasının adından yarandığı Ptolomeyin coğrafiya kitabında bir çox Azərbaycanda olan şəhərlərin adı çəkilir və orada bir Kamax şəhərinin də adı göstərilir. Ərazi ilə orada müəllif Kür çayından 200 ağac məsafədə yerləşir bu şəhərin ərazisi deyə qeyd edilir və hesablayanda Kür çayından üzübəri deməli həmin rəqəmlə müvafiq olur. Bu yollardan yəqin ki, bizim istər Bakı istiqamətində, istər rayonlara getdikdə sakit keçib gedirik. Ancaq bu rayonların, bu bölgənin necə bir əzəmətli, geniş, qədim bir tarixi olduğundan yəqin ki, heç birimizin xəbərimiz yoxdur. Əslində, cənginin elə etimologiyası onun özündə, adında ifadəsini tapıb. Döyüş meydanı olub, cəng meydanı olub uzun tarix dövrlərində. Ümumiyyətlə, bu ərazi ta Bakıya kimi, Bakı da daxil olmaqla tarixin müxtəlif dövrlərində Şirvanşahların tərkibinə aid olub, daxil olub. Hazırda yerləşdiyimiz bölgə cəngə adlanır. Bu yer belə boz görünsə də bu Qobustan dağları. Əslində, həddindən artıq burada bizim milli sərvətlərimiz vardır ki, bunlar haqqında mən qısaca demək istəyirəm. Bax, bu gördüyümüz Bayan dağı ki, bu dağda diatomit yatağı mövcuddur. Üstündə dayandığımız dağ silsilə, Böyük Qafqazın ətəyidir. Uzandıqca, deməli, Qobustan rayonu Mərəziyə doğru bu yerlərdə böyük siderit yataqları mövcuddur. Dəmir filizlərinə aid olan, dəmir tərkibli birləşmələr olan yataqlar mövcuddur. Arxa tərəfimizdə Cəngidən yol ayrılır. Bakı istiqamətdən gələndə sağ tərəfə Qaracızlı deyilən kənd var. Böyük diatomit yataqları var orada. Araşdırıcıların gəldiyi qənaətə görə ulu əcdadlarımız Şirvanda Neolit dövründən məskunlaşıb. Qobustan, qayaüstü təsvirləri Şirvanın, eləcə də Azərbaycanın mədəni irsinin nadir nümunələrindəndir. Şamaxı şəhərinin qədim ərazilərində bir neçə təbəqədə yaşayış olub. Ən qədim təbəqə Kür-Araz mədəniyyəti sakinlərinin qəbirlərinin aşkar olunduğu məkandır. Arxeoloji tədqiqatlar göstərir ki, Şamaxıda ulu əcdadlarımızın yaşam tarixi Makedoniyalı İskəndərin dövrünə gedib çıxır. Əski çağlarda
Ulu əcdadlarımız şərq ölkələri ilə böyük ticarət əlaqələri qurub. Mənəvi ideyalar, təriqətlər, kərvan yollarının kənarlarında məskunlaşan Şamaxının, Şirvanın iç dünyasından keçib varlığına hopub. Xüsusilə bu bölgənin inkişafında, mədəni həyatının inkişafında sufi ədəbiyyatının, sufi təriqətinin böyük əhəmiyyəti, böyük rolu olmuşdur. Təsadüfü deyil ki, Diri Baba, Pir Səid kimi indi hazırda məşhur olan və ziyarət olunan, bizim mədəni abidələrimizə aid edilən, daxil olan ədəbi abidələr də bu təriqətin izlərindən hesab etmək olar. Sufi ədəbiyyatının inkişafına, sufizmin geniş yayılması, təriqət olaraq Şirvanda geniş yayılması, sufi ədəbiyyatının, qəzəl ədəbiyyatının, klassik ədəbiyyatının Şirvanda geniş yayılmasına gətirib çıxarmışdır. Vəslinə yetməz sənin hicrində nalan olmayan, ey gözəl zülfin kimi daim pərişan olmayan. Canevi bir ləhzə abad olmaz ey gül bir dəxi, görməz ağ gün bir zaman küyündə mehman olmayan. Aləmi rövşən qılan hüsnündür ey dilbər sənin, əqli nadandır görüb ancaq ki heyran olmayan. Bixəbərdir ləzzətindən aləmi eşqin gülüm, bağrı şəkkər ləlinin şövqü ilə alqan olmayan. Yetməz öz məqsudinə hicranı ruzi bilməyən, göz yaşı Yasin kimi dərdindən ümman olmayan. Elə bir təsadüfü deyil ki, Xaqani kimi, Nəsimi kimi, bilirik ki, Nəsimi ən böyük sufi şairi hesab eləmək olar. Təriqəti yaymaq baxımından, həm də ümumiyyətlə ədəbiyyatın inkişafı baxımından misilsiz xidmətlər göstərmişdir. Əfzələddin Xaqani bütün şərqi gəzdikdən sonra yenə o qənaətə gəlir ki, Şirvandan gözəl yoxdur. Və deyir ki, Şirvan ki var, hər cəhətdən ülviyyətin anasıdır. Onun hər cür səhər yeli dərdlərimin dəvasıdır. Bu vətənə qurban olun, qurulmuşdur düzgünlüklə. Bağdadı da dolandıran onun dollu qidasıdır. Azərbaycanın ən qədim məscidi Şamaxıdadır. 743-cü ildə inşa edilib. Şirvan şahları elmi, mədəniyyəti, ədəbiyyatı himayə edirdilər. Şamaxıda öz dövrünün Şirvan Elmlər Akademiyası yaradılıb. Burada Ömər Kafiyyəddin Təbib, Fələki Şirvani, Xaqani Şirvani, Nəsimi kimi dahilər yaşayıb. Xaqandan boy verən bu soyad Nəsimi ilə əsrlər boyu dolaşır. Bu nəslin şair nümayəndələrinin sayı təxminən bir 30 nəfərdən artıq olub. Hansı ki, Nəsimidən sonra 18-ci əsrdə yaşamış Ağaməsi Şirvani, Şakir Şirvani bu nəslin nümayəndələridir. Və Seyid Əzim Şirvani ilə müqayisəli götürəndə Seyid Əzimin ana tərəfdən bir nəsli gedib həmin şəcərə ilə, yəni Dədə Günəş Baba, müqəddəslər müqəddəsi, övliyalar övliyası Dədə Günəş Babanın sorağına gedib çıxır. Dədə Günəş babanın da sorağı Nəsiminin sorağıdır. Hansı ki Nəsiminin ulu babası Seyid Məhəmməd bu soyada yaxın olub, Dədə Günəş soyadına yaxın olub və hansı ki indiki Seyid Əzim Şirvaninin dəfn olunduğu qəbrəstanlıq Nəsiminin qardaşı uyur orada. Cüğulu dəmi, dağınıq saç. Təxəllüsünə bu sufilərdədir bu saç məsələsi. Seyid Əzim də deyindi ki, mən öləndə Şahxəndanda bastırın. Çünki onun şahidi xəndanı var. Seyid Əzimin babası o qəbrəstanlıqda dəfn olunub. Atası o qəbrəstanlıqda dəfn olunub. O ulluğu unutmub. Mənə ey gül dedilər, aşiq-i rüsva demisən.
Vermərəm mən ona dil, gəlsə də dünya demsin. Mənə kim aşıq olub, çoxdan o dünyalıq olub, o zəif üçün deyil əsla belə sevda demsən. O hara, mən hara, qoy eyləməsin vəslə ümid, etməsin məndən onu bir də təmənna demsən. Bu nə qarğışdı mənə etmisən, ey insafsız, ki gərək ömrü boyu qalsın o tənha demsən. Demisən aşıqımın göz yaşı dərya olsun, qoy onu qərq eləsin bir yolu dərya demsən. Mənim eşqimdə əgər şair olub dursa daha, qoy mənə həsr eləsin bir neçə misra demsən. Dedilər ki, demisən Yasini dərdindən ölə, Allah ağzından eşitsin necə əla demsən. Ulu Şirvan maddi mədəniyyət abidələri baxımından çox zəngindir. Pirləri, ziyarətgahları adlandı. Yurdun, obanın qədimliyi, inancı, tarixi gələnəkləri, ən əski yaşayış məskəni olması barədə bu abidələr sanki dil açıb danışır. Qalalar, türbələr, səcdəgahlar bu ərazidə yüzlərlədir. Bizim yazdığımız Şirvannamə Övliyalar kitabında onlar haqqında geniş məlumat vermişik. Ta 9-cu əsrdən 20-ci əsrə qədər bu ərazidə olan qalalar, türbələr haqqında geniş məlumatlar əldə eləmişik. Bu da Şamaxının, Şirvanın elm, mədəniyyət, dini mərkəzi olmasını sübut edir. Demək olar ki, övliyalarının sayına görə ən tanınmış, ən öndə olan bölgələrdən, ərazilərdən, rayonlardan biridir. Təkcə mənim doğulduğum kənddə, Ovzulu kəndində 5-dən artıq övliya vardı ki, onun 3-ü sufi təriqətinin davamçıları, sufi təriqətinin aparıcı adamları olmuşdu. Qara sufi, sarı pir, bir də sufi məhmərzə deyilən pirlər. Hazırda Təkiyəsinin xanəgahının qarşısında dayandığımız Şeyx Əyyub 18-ci əsrə aid olan sufilərdən biridir. Şirvanda çox hörmətli din xadimlərindən biri olmuş. O, sufi cərəyanının, sufi təriqətinin yayılmasında mühüm rol oynamışdır. Sufizm həm də bir eşq məsələsidir. Mən onu qeyd eləmək istəyirəm ki, məhz Allah eşqi, yaradana eşq, yaradana məhəbbət bu təriqətin geniş yayılmasında əsas rollardan birini oynamışdır. Hazırda ən geniş ziyarət olunan Diri Babadır ki, 15-ci əsrə aid edilir. Və bunların ən qədimi, əlbəttə 11-ci, 12-ci əsrə aid edilən Pir Səid, yaxud indi bizim Pir Səid adlandırdığımız pirdir ki, ziyarətçilər daima baş çəkirlər. Ruhumuzun dərin qatlarından gələn adlar, ünvanlar çoxdur Şamaxıda. Bayat, Ulu Füzulinin mənsub olduğu eldir. Vaxtı ilə abad bir oba idi. Ovçulu kəndinə gedən yolun kənarında. Sakinləri rayon mərkəzinə, ayrı-ayrı ünvanlara səpələndi. Qədim yurt yeri boşaldı, daşındı. O boyda eldən bir daş lövhə yadigar qaldı. O da rəhmətlik Əzizə xanım Cəfərzadənin təşəbbüsü ilə qoyuldu o yurtdan nişanə kimi. Bu ərazidə qaim qədim kəndlər də var. Hansı ki, onlar qədim türk tayfalarının adı ilə bugün də özündə yaşadan, o xalqın, o tayfanın keçmişindən soraq verən deməli, ifadələri də var, sözü də var, terminləri də var. Məsələn, Boyat kəndi, məlumdur ki, məşhur Dədə Qorqud, eləcə də Mövlanə Füzuli bu qəbilədən olmuşdur. Və yaxud, deməli, Göylər kəndi, Çağan kəndi, bunlar hamısı tarixdən soraq verən türk tayfalarının adlarıdır. Udulu kəndi, Şorbaçı kəndi, Kolanı kəndi və bunlar tarixdən günümüzə soraq verəndir. Həmin tayfalardan biri də tarixi çox qədimə gedib çıxan Ovçulu tayfasıdır. Hansı ki, bu Ovçu tayfasının bugün adın özündə yaşadır. Azərbaycanda bu adda kəndlər bir neçəsi var və bunlardan biri də Şirvanda bugün də var. Bugün də həmin tayfanın adın özündə yaşadır.
Şamaxıdan üzü dağlara yol başlayırsan. Çorhandan keçib yol üstü Məlik Çobanıdan, dağ göylərdən, çöl göylərdən allayıb yetişirsən Ovçulu kəndinə. Dağ ətəyi obada Ovçulu kəndi. Ağ suya qədər uzanan Ləngəvuz sıra dağlarının ətəyi boyu məskunlaşıb. Ovçulu kəndi ümumiyyətlə Şamaxı rayonunun ərazisində ən qədim yaşayış məskənlərindən biridir. Əslində bu kəndin sakinləri qədim peşə sahibləri olan Avçı tayfasının adını daşıyır. İlk peşə sahibləri olduğuna görə əslində ovçuluqla məşğul olan əhali sonradan avçı formasına düşüblər. Bu qədim türk tayfalarının bir qoludur. Eləcə də Azərbaycanın bir çox ərazilərində, o cümlədən Ağdaş rayonunda, Qəbələ rayonunda, Naxçıvanda, Şəmkirdə, Türkiyədə və eləcə də Türkmənistanda və Özbəkistanda hal-hazırda bu tayfanın adını daşıyan yaşayış məntəqələri mövcuddur. Kəndin ilk yayıldığı coğrafiyada qəbirsanlığıdır və mənim sağ tərəfimdə bu kəndin inanc yeri olan, eləcə də digər yerlərdən bura ziyarətə gəlirlər, Qara Sufinin təkiyəsidir, xanəgahıdır. Demək olar ki, hər bir dağının, hər dərəsinin tarixi bir adı vardır. 650 hektar əkin sahəmiz var. 1500 hektar otlaq sahəmiz var kəndin otlaq sahibləri. Qonşu kəndimiz bağlı, Şamaxı rayonuna bağlı, Həcqədir kəndi çöl göylər kəndidir. Ümumiyyətlə, Şamaxı rayonunun çöl zonasında 4 kəndi var. Ovculu, Bağırlı, Həcqədiri, çöl göylər. Bizim Ovculu kənd vaxtı ilə Ləngəbiz sıra dağlarının ətəyində yerləşmişdir. Göründüyü bu həmin sağ tərəfimizdə kəndin məskunlaşdığı yerlər indi də hal-hazırda yerləri bilinir. Kəndin vaxtı ilə sol tərəfində böyük bir qəbirsanlıq da mövcuddur. Bu qəbirsanlıq dağın silə daşlarından gətirilib üz daşlarına qoyulmuşdur. Gördüyümüz kimi bunlar hamısı qəbir yerlərdir. Bu dağlarda heyvanlarla məşğul olduqlarına görə buralarda məskunlaşmışlar. İlk orta əsr yazılı abidələrimizdə bu tayfaların adına rast gəlmək olur. Məşhur Musa Kalankay Tüklunun Alban tarixi əsərində, arxeoloji qazıntılar isə Ovculu kəndində, eləcə də şərgahda aparılan arxeoloji qazıntılar zamanı çoxlu surətdə qədim maddi mədəniyyət nümunələri aşkar olunmuşdur. Əslində bu kəndin ərazisi qədim abidələrlə zəngindir. Bu kəndin ərazisində bir neçə kurqanlar, qəbirlər, yaşayış məntəqələri, yurd yerləri və müqəddəs evliyalar mövcuddur. Ovçulu kəndi dağ ətəyi aran obası olsa da, Ləngəvuz sıra dağlarından əsən sərin meh, obanın aylı ulduzlu gecəsinə, nurlu sabahına həzin layla çalır. Bəlkə pirlərinin, müqəddəs məkanlarının çox olmasındandır ki, insanları çox əlimdir. Yumşaqdır. Yerli sakinlərin dediyinə görə kəndin çox güclü orta məktəb olub. Savadlı, dünya görüşlü müəllimlər dərsləyib kənd uşaqlarına. Odur ki, güclü məzunlarının səsi, sorağı ölkənin hər yerindən gəlir. Bu kənd Ləngəbiz sıra dağlarının ətəklərində qərar tutub. Kəndin keçmişinə nəzər salsaq, bu ərazidə yaşayan qədim insanlar, qədim axsaqqallar, dədə-babalar əkinçiliklə, maldarlıqla, xalçaçılıqla məşğul olmuş insanlar olub. Qoyunçuluq, maldarlıq bu kəndin əsas məşğuliyyət sahələrindən biri olmuşdur.
Otlaq sahələrimiz dağdadır, geniş ərazimiz var. Ovculu kəndi Şamaxı rayonunun 35 kilometrliyində yerləşir. Vaxtı ilə bu kənddə adi bir məktub yazan savadlımız olmub. Lakin 50-ci illərdən sonra bu kənd irəliləyiş, müvəffəqiyyət əldə edib. Kəndimizdə 30-cu illərdə açılan məktəblər ali təhsilli ziyalılarımızın yetişməsinə təkan verdi. İndi Allaha çox şükür ki, Ovculu kəndi Şamaxı rayonunun ən qabaqcıl maarif, mədəniyyət, elm cəhətdən yüksək inkişaf eləmiş kəndlərindən biridir. Dərdim o qədər çoxdur ki, dünyaya sığışmaz, göz yaşım axar, sel kimi dəryaya sığışmaz. Nə olaydı dedim, yarımı röyada görəydim, arzum, diləyim, amma ki, röyaya sığışmaz. Söz yox bu gözəllər gözəli yara münasib, güz surətinin tərfi mənaya sığışmaz. Vəsv eyləməyə hüsnlü əfsanələr azdır, könlümdəkilər bir neçə misraya sığışmaz. Dünya dedilər səhnədir insanlar oyuncu, mən oynadığım amma təmaşaya sığışmaz. Yalvardım ona min kərə bir busədən ötürü, yalvarma dedi busə təmənnaya sığışmaz. Divanə olub çoxları səhraya düşübdür, Yasin elə divanədir səhraya sığışmaz. Kəndin təbii coğrafi şəraiti çox zəngindir. Dağı, düzü, biçənəyi göz işlədikcə uzanır. Qədim qayım tarixi var. Arxeoloji qazıntılar zamanı tapılan nişanələr bu kəndin uzaq əsrlərdən bu ərazidə məskunlaşmasından soraq verir. Bu qazıntıların bir neçəsində şəxsən mən özüm iştirak eləmişəm. Eləcə də çalışdığım dövrdə Azərbaycan Milli Elmlər Akademiyasının tarixinin üstündə 1978-ci ildə biz deməli arxeoloji abidələrin Şirvan zonasında deyək ki, qeydə alınması işi ilə məşğul olurduq və həmin dövrdə deməli bu ərazidə olan bir çox abidələri də biz müəyyənləşdirmişik. Əslində el arasında buna şərgah deyirlər. Əslində bu şərgah sözü şəhərgah, şəhər yeridir. Bağırlı, Hacqədirli və eləcə də Ovculu ilə həmsərhəd olan bir ərazidə yerləşir. Bir də həmin ərazidə ikinci bir su dəryaçası tikilərkən çox böyük biz qazıntı zamanı arxeoloji materiallar aşkar elədik. Və həmin materialları mən toplayıb, deməli, Tarix İnstitutunun o dövrdə əməkdaşı arxeoloq Nəsimi Quliyevə verdik və sonradan müəyyənləşdirildi ki, bu Azərbaycanın ən qədim yaşayış məskənlərindən biri Neolit dövrünə dair materiallardır. Bu kənddə 170-ə yaxın ev var. Demək olar ki, elə bir ev yoxdur ki, orada ali təhsilli mütəxəssis olmasın. Kəndimizdən 10-a yaxın alim var. Tibb elmlər doktorumuz var, 5 həkimimiz var. Bu kənd öz ziyalıları ilə fəxr edə bilər. Hal-hazırda bu kənddə bir neçə təbəh yaşayır, ağrəbə yaşayır. Hacı Bəbərdili, Cəfərli, Hüseyn uşağı, Ortaçı, Seyiddi. Bu ağrəbələr bugün də kənddə yaşayırlar, Eynərdinli, Qocamanlı. Və bugün də bir yerdə mehriban yaşayırlar, ələ verirlər, alırlar, verirlər. Daha ki, bu kənddə bir-birinə qovum olmayan kənar bir adam qalmayıb. Yasin Xəlilov Ovçulu kəndində dünyaya göz açıb. Novoçerkask Texniki Universitetini əla qiymətlərlə bitirdikdən sonra orada saxlanılıb. İndiki Sankt-Peterburqda namizədlik dissertasiyası müdafiə edib. 60-dan çox elmi məqalənin, 7 ixtiranın, ali məktəblər üçün 3 dərsliyin müəllifidir.
Ovçulu kəndi qədim türk soylarından biri kimi tarixin yaddaşında boy göstərib. Bu elin ilk şairi Ovçu Məli olub. Bu hesabla ikincisi Yasin Xəlil hesab olunur. Bu evdə doğulub boya başa çatmışam. Uşaqlığım bu kətdə keçib. Elə bax bu dağlarda, qoyun quzu otara-otara, əlimdə kitab qoyun quzu otara-otara, atamın, anamın, Allah ölənlərizə rəhmət eləsin, diqqəti, nəzarəti, qayğısı ətrafında, qayğısı sayəsində döymüşəm. Ömrümü əlbəttə onların diktəsi, onların göstərdiyi yollan elmə bağlamışam. Kitabda görmüşəm səadətimi, gələcəyimi kitabda görmüşəm. Atam da rəhmətli, anam da hər ikisi elmə böyük diqqət göstəriblər. Elmli adamı həmişə seviblər. Kənddən bir nəfər kimsə institutda qəbul edəndə həmişə onlarla xüsusi görüş təşkil edərlərdi, qonaq çağırardılar. Yəni, onlar üçün kəndin hər bir ziyalısı, hətta digər aqrəbadan, uzaq bir ailədən, evdən olsaydı belə onlar üçün əziz görünürdü. Və mən məhz bax, belə bir ailədə doğulmuşam, belə bir ailədə böyümüşəm. Yığışıb dərdi sərin, başıma bir sən yoxsan. Dönüb həsrət yenə sirdaşıma, bir sən yoxsan. Mənə səndən danışan hər şeyi, ey sevdicim, çəkmişəm doğma təkavuşum.